Hazırda Azərbaycan özünün sosial-iqtisadi inkişafının yeni yüksəliş dövrünü yaşayır. Ölkə həyatının bütün sahələrində yüksək tərəqqi, sürətli inkişaf nəzərə çarpır. Bu da təsadüfi deyil. Azərbaycanın müstəqil dövlət quruculuğunda, ölkənin sosial-iqtisadi inkişafında əldə etdiyi bütün nailiyyətlərin təməlində heç şübhəsiz Ulu Öndər Heydər Əliyev tərəfindən müəyyənləşdirilmiş, onun layiqli davamçısı, Prezident İlham Əliyevin müasir dövrün reallıqlarına uyğun qətiyyət və ardıcıllıqla gerçəkləşdirdiyi mükəmməl strategiya, uğurlu xarici və daxili siyasət dayanır. Ölkənin sosial-iqtisadi inkişafını şərtləndirən mühüm amillərdən sayılan avtomobil yolları təsərrüfatında baş vermiş köklü dəyişikliklər və misilsiz nailiyyətlər də bu strategiyadan, bu siyasətdən qaynaqlanır. Ulu Öndərin inkişaf strategiyasını yeni dövrün çağırışlarına uyğun olaraq uğurla davam etdirən, onu daha zənginləşdirən Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində həyatın bütün sahələri ilə yanaşı yol təsərrüfatında da sistemli və kompleks tədbirlərin həyata keçirilməsi dinamik xarakter almışdır. Məhz bu sahədə həyata keçirilən geniş miqyaslı tədbirlər nəticəsidir ki, son illər paytaxt Bakıda, eləcə də regionlarda vəziyyət kökündən dəyişmiş, dövlət başçısının imzaladığı sərəncamlardan irəli gələn vəzifələrin icrası istiqamətində reallaşdırılan tədbirlər söz gedən sahənin yeniləşdirilməsi üçün möhkəm zəmin yaratmışdır. Hazırda Prezident İlham Əliyev yol təsərrüfatına xüsusi diqqət ayırır. Ölkə Prezidentinin 28 dekabr 2015-ci il tarixli sərəncamı bu baxımdan mühüm əhəmiyyətə malikdir. Həmin sənədə əsasən ölkənin avtomobil yolları şəbəkəsinin və yol infrastrukturunun bərpası, yenidən qurulması istiqamətində görülən işlərin səmərəliliyinin artırılması, habelə nəqliyyat yol kompleksində idarəetmənin təkmilləşdirilməsi məqsədi ilə Azəryol Servis Açı Səhəndar Cəmiyyəti Nəqliyyat Nazirliyinin tabeliyindən çıxarıldı. Ölkə başçısının elə həmin gün imzaladığı digər bir sərəncamda Salih Ərşadoğlu Məmmədov Azəryol Servis Açı Səhəndar Cəmiyyətinin sədri təyin edildi. Prezident İlham Əliyevin 9 mart 2016-cı il tarixli fərmanı ilə Azəryol Servis Açıq Səhmdar Cəmiyyətinin adı dəyişdirilərək Azər Avtoyol Açıq Səhmdar Cəmiyyəti adlandırıldı və nəhayət Nazirlər Kabinetinin 11 may 2016-cı il tarixli qərarı ilə Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin nizamnaməsi və strukturu təsdiq edildi. Nizamnaməyə əsasən cəmiyyətin əsas məqsədləri Azərbaycan Respublikasının avtomobil yol təsərrüfatı sahəsində xidmətlərinin göstərilməsindən balansa verilmiş avtomobil yollarının, habelə körpülərin, tunellərin və digər yol qurğularının layihələndirilməsindən, istismarından, bərpasından, təmirindən, yenidən qurulmasından, tikilməsindən, avtomobil yollarının və yol qurğularının qorunub saxlanılmasından və onların vəziyyətinə nəzarət edilməsindən, habelə yol infrastrukturunun inkişafı ilə bağlı digər işlərin kompleks şəkildə aparılmasının təmin edilməsindən ibarətdir. Təsdiq edilən struktura isə Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin aparatı və tabeliyində olan 96 məhdud məsuliyyətli cəmiyyətlər daxildir. Bu, magistral avtomobil yollarına xidmət göstərən 7 magistral yolları istismarı, Bakı şəhərinin yollarına xidmət göstərən 10 Bakı yol istismarı, Respublikanın avtomobil yollarına xidmət edən 55 yol istismarı, bundan başqa 10 xüsusi təyinatlı yol istismarı, 8 avtomobil yollarının yaşıllaşdırılması və 2 regional avtomobil yollarının yaşıllaşdırılması və ekologiyası məhdud məsuliyyətli cəmiyyətlərdir. Həmçinin yeni struktura avtomobil yollarının mühafizəsi xidməti, Azər Elmi Tədqiqat Layihə İnstitutu, avtomobil yollarının rabitə və işıqlandırılması, körpülərin istismarı və təmiri müəssisəsi məhdud məsuliyyətli cəmiyyətlər də daxildir. Bir sözlə, 2016-cı ili Azər Avtoyol Açıq Səhmdar Cəmiyyəti üçün yeni dövrün başlanğıcı kimi xarakterizə etmək olar. Yol infrastrukturunun inkişafı istiqamətində həyata keçirilən məqsəd yönlü və sistemli tədbirlərin nəticəsi olaraq avtomobil yollarının tikintisi, yenidən qurulması, təmiri üzrə işlərin həcmi ildən ilə artır. Elə statistik rəqəmlər də yol təsərrüfatında müsbət dəyişikliklərin baş verdiyini təsdiqləyir. Ölkənin ümumi istifadədə olan avtomobil yollarının uzunluğu 2003-cü ildə 18.700 km təşkil edirdisə, 2016-cı ildə 19.016 km-ə çatıb. Bunun da 17.542 km-i Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinin balansındadır. Əvvəlki illərlə müqayisədə yol infrastrukturu demək olar ki, çox dəyişib. Bu sahənin hər tərəfli inkişafı üçün çox böyük işlər görülüb və hazırda da uğurla davam etdirilir. Ölkə başçısı aparılan işlərə xüsusi əhəmiyyət verərək, mütəmadi olaraq həyata keçirilən işlərin gedişi ilə maraqlanır, açılış mərasimlərində şəxsən iştirak edir. Bunun bariz nümunəsi kimi son aylar Prezident İlham Əliyevin iştirakı ilə ona yaxın yol infrastrukturuna aid açılış mərasimləri keçirilir.
Bunlardan xüsusi olaraq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin iştirakı ilə aprelin 29-da Ağsu rayonuna səfəri çərçivəsində Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Muğanlı-Yevlax mənzilinin 115 kilometrli hissəsinin yenidən qurmadan sonra açılışı, mayın 4-də paytaxt Bakının Nizami rayonundakı Mikail Əliyev küçəsində aparılan yenidən qurma işlərindən sonra tanışlığı, iyunun 21-də Sabunçu rayonu ərazisində əsaslı şəkildə yenidən qurulan Maşlağa Bilgəh yolunun, həmçinin Nardaran qəsəbəsində Abşeron və Nəsrullah Əsgərov küçələrinin rəsmi açılış mərasimlərini qeyd etmək yerinə düşərdi. Yol təsərrüfatı işçilərinin işini həmişə yüksək qiymətləndirən ölkə başçısı ötən illərdə olduğu kimi bu ildə 22 fevral avtomobil yolları işçilərinin peşə bayramı günü ilə əlaqədar olaraq bir qrup yol işçisinə əməkdar mühəndis adı verib və tərəqqi medalı ilə təltif edib. Hətta vaxtının məhdud olmasına, ölkə əhəmiyyətli məsələlərlə, beynəlxalq əhəmiyyətli görüş və tədbirlərlə məşğul olmasına baxmayaraq, Prezidentimiz aprel ayının 19-da Azər Avtoyol Aşı Səyəndar Cəmiyyətinin yeni inzibati binasının açılışında iştirak edib, inzibati binada yaradılan şəraitlə tanış olub və kollektivə uğurlar arzulayıb. Prezident İlham Əliyev regionların sosial-iqtisadi inkişafı proqramının uğurla yerinə yetirilməsində ilk növbədə müasir tələblərə cavab verən yolların mühüm əhəmiyyət kəsb etdiyini vurğulayaraq belə deyib. Müasir infrastruktur və yol olmadan iqtisadi inkişaf mümkün deyil. Bu üzdən ölkə rəhbəri kənd yollarının yenidən qurulmasını da daim diqqətdə saxlayır. Bölgələrə demək olar ki, bütün səfərləri zamanı respublika və yerli əhəmiyyətli yolların yenidən qurulması, hətta ucqar dağ kəndlərinə yeni yolların çəkilməsi ilə bağlı konkret tapşırıqlar verir. Buna nail olma məqsədi ilə Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafına dair dövlət proqramları çərçivəsində yol qurğularının, eləcə də ölkənin bütün regionlarını və yaşayış məntəqələrini birləşdirən avtomobil yollarının yenidən qurulması və tikintisi üzrə iri miqyaslı layihələr həyata keçirilib və hazırda da keçirilməkdədir. Təkcə son illər Prezident İlham Əliyev kəndlərarası avtomobil yollarının tikintisi ilə əlaqədar 50-dən artıq sərəncam imzalayıb. Cari ilin son 6 ay ərzində də ondan artıq bu cür sərəncama imza atıb. Buna misal olaraq, Yardımlı Deman Arvana, Gəncə şəhərinin Zazalı İmamzadə kompleksi Gəncə, Qobustan rayonunun Təklə Sündü Xilmilli, Tovuz rayonunun Qovlar Alakol Ağacqala Sartala, Axsu rayonunun Çaparlı Kəndoba Cəlayir, Xudat Yalama Zuxuloba, Gədəbər rayonunun Navasaratovqa Çobankənd Navayivanovqa, Biləsuvar rayonunun Əskərabad Muğan, həmçinin Bakı şəhərinin Sabunçu rayonunun Ramana Maşdağa və Maşdağa Bilgə avtomobil yolları, Nizami rayonunun Nardaran və Binə qəsəbələrinin daxili avtomobil yollarının tikintisi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamlarını göstərmək olar. Xüsusi olaraq qeyd etmək yerinə düşərdi ki, kənd yollarının təmir və bərpası ilə bağlı işlərin yerinə yetirilməsi yol təmir tikintisi üzrə ixtisaslaşmış və 2016-cı ildə müstəqil qurum kimi fəaliyyət göstərməyə başlayan Azər Avtoyol Açıq Səhmdar Cəmiyyətinə həvalə edilir. Bu isə yol inşaatçılarının üzərinə əlavə məsuliyyət qoyur. Bugün ölkəmizdə yol infrastrukturunun tamamilə yeniləşdirilməsi və müasirləşdirilməsi, bu sahədə əsaslı dəyişikliklərin yer aldığı proses uğurla davam etməkdədir. Ölkə ərazisindən keçən beynəlxalq əhəmiyyətli magistral yolların müasir standartlar səviyyəsində tamamilə yenidən qurulması ilə yanaşı, regionları, həmçinin kənd və qəsəbələri birləşdirən avtomobil yollarının, yol ayrıcılarının və körpülərin inşası regionların inkişafına müsbət təsirini göstərir, rayonların simasını əsaslı şəkildə dəyişdirir, həmçinin avtonəqliyyatın və əhalinin rahat, təhlükəsiz və maniyyəsiz hərəkətini təmin edir. Bu işlərin icrası həm də onu nümayiş etdirir ki, dünyanı bürümüş iqtisadi böhrana baxmayaraq, Azərbaycanda bu cür layihələr uğurla icra olunur. Bu isə dövlətimizin həyata keçirdiyi məqsədyönlü siyasətin nəticəsidir. Bu siyasətin bəhrəsini isə hər bir Azərbaycan vətəndaşı öz həyatında hiss edir. Bir sözlə, bütün bunlar onu göstərir ki, zəngin potensiala malik olan Azərbaycanda yol infrastrukturunun inkişafı dövlətin əsas prioritetlərindən birinə çevrilir. Ölkəmizin yol infrastrukturu sahəsində əldə etdiyi uğurların təməlində heç şübhəsiz əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan, hazırda isə Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən davam etdirilən uğurlu xarici və daxili siyasət dayanır. Yol təsərrüfatı işçiləri də ölkə rəhbərinin sonsuz diqqət və qayğısına cavab olaraq, ölkəmizin avtomobil yolları şəbəkəsinin genişləndirilməsi istiqamətində mühüm və məqsədyönlü tədbirlərin həyata keçirilməsində bundan sonra da fəal iştirak edəcəklər.